Bir sözlə sahibkarlar kənd sakinlərinin torpaqlarını ələ keçirməyə çalışırlar. Özü də bu müharibə dönəmində bizim oğullarımız, igidlərimiz cəbhə bölgəsində torpaq alma uğrunda vuruşurlar. Sahibkarlar da kənd sakinlərinin torpaqlarını bu fürsətdən istifadə edib ələ keçirməyə çalışırlar. Hüseynov Araz Leriş rayonundan hamını dəhşətə gətirəcək şikayət videosu göndərib. Sentyabrın 27-sindən döyüşlərə qatılan Ağayev Cəlaldan artıq 2 aydır ki, heç bir xəbər yoxdur. Şəhid olduğu güman edilir. Belə bir məqamda yerli sahibkarlardan biri insanlığa yaraşmayan bir addım atıb. İtkin düşən şəhid olduğu güman edilən iki kənd sakininin torpaqlarını mənimsəmək istəyir. Bu məqsədlə onların pay torpaqlarını hasarlamaq üçün adamlar da gətirib. Ümid edirik ki, dövlət qurumları belə yaramaz insanların cəzasını tezliklə verəcək. Camatı da çəkir. 60 sot şəhidin torpağıdır. Sahibkar Hac xanım Cənub Turizm şirkətinin böyüyü. Bu torpaqları alır bizdən. Saxta sənəd düzəltdirib alır bizdən torpaqları. Gördüyünüz kimi çəpər eləyirlər. Bu da işçilərdir. Lənkərandan yığıb gətirib çəpər elətdirir buraları. Kənd sakinləri buna qarşı çıxırlar. Amma hələ ki bir şey yoxdur. Hal-hazırda bu kəndin 8 nəfər gənci cəhbə bölgəsində döyüşdədir. Və şəhid olmuş Səfərov Arzuman onun torpağını bu dəqiqə alırlar bizdən. Və bizdən həmin torpağın sənədini istəyirlər. Biz də ki, deyirik şəhid olub da şəhid olanın... Ağayev Cəlal, bu dediyim şəxs hal-hazırda cəhbə bölgəsindədir. Bilinmir sağdır, yoxsa ölüdür, bəlkə də şəhid olub. Hal-hazırda da onun hələ ki, ondan bir aydır, yəni sentyabrın 28-dən xəbər yoxdur, oktyabrın 28-dən qədər bir aydır ki, xəbər yoxdur, bir aydan da çoxdur. Hac xanım, bayaq dediyim şəxs, Cənub Turizmin rəhbəri gəlib, o ondan xəbər olmaya-olmaya onun torpağını ələ keçirməyə çalışır. Gördüyünüz 17 sotu ələ keçirməyə çalışır. Təkcə şəhidin torpağını yox, kənd sakinlərinin torpağını da ələ keçirməyə çalışırlar. Lənkərandan fəhli yığıb gətirib bu da. Bir sözlə sahibkarlar kənd sakinlərinin torpaqlarını ələ keçirməyə çalışırlar. Özü də bu müharibə dönəmində bizim oğullarımız, igidlərimiz cəhbə bölgəsində torpaq alma uğrunda vuruşurlar. Sahibkarlar da kənd sakinlərinin torpaqlarını bu fürsətdən istifadə edib ələ keçirməyə çalışırlar. Sahibkarlar kənd sakinlərinin torpaqlarını müharibə şəraitindən istifadə edib ələ keçirməyə çalışırlar. Xahiş edirik, bütün dövlət orqanlarından xahiş edirik, səsimizə səs versinlər. Haqqın kimdə olduğunu desinlər bizə. Xahiş edirik.